Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz və vəfalı namsevərlər. Müqəddəs cümə gecəsində bizə dəyər verib, bizi izləyən dəyərli izləyicilərimiz. Allahın mərhəməti, rəhməti, şəfqəti, sağlam, bərəkətli, bol ruzilər içərisində ömrü bütün xalqımızın üzərinə olsun. Salam olsun könüllərin sultanına, salam olsun onun mübarək ev xalqına, salam olsun Kərbəlanın, Uhudun, Bədrin, Xəndəyin, Çanaqqalanın, Qarabağın şəhidlərinə, salam olsun Qarabağ qazilərinə, salam olsun Allahın adı çəkiləndə qəlbi titrəyərək dininə, dövlətinə, bayrağına sevdalı olan bütün vətən övladlarına. Əziz dəyicilərimiz, bugünkü mövzumuz İslamda şükür duyğusu ilə, şükranlıqla bağlı olacaq. Bu mövzuda danışmaq üçün dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun İslamşünaslıq Kafedrasının müdürü, ilahiyyətçi alim, sözün əsl mənasında əsl mənəviyyat, irfan və elm adamı Əhməd Niyazov olacaq. Ancaq yenə də müqəddəs gecədə qoy söz müqəddəs kitabın olsun. Qoy mələklərin seyr etdiyi bu çağlarda söz müqəddəs Qur'anın olsun ki, ilahi rizanı haqq edənlərdən olaq ki, Qur'anın və şəhidlərin şəfayəti, Allahın özünün sesliyi, Qarabağın fatihi İlham Əliyev cənabları başda olmaqla Allahın ordusu kimi düşmənin üzərinə şığıyaraq 44 günlük tarixi zəfəri yazan aslanlarımızın, qəhrəman qazilərimizin, bir də gecənin bıçağında inamsevərlər cərgəsində bizə dəyər verib ekran qarşısında bizi izləyən hər bir kəsin üzərindən əksik olmasın qoy Allahın nəzəri, Qur'anın və şəhidlərin şəfayəti. Şükürlə bağlı, şükranlıqla bağlı, naşükürlüklə bağlı sizi düşündürən ən aktual sualları qısa formada, səsli formada inamın WhatsApp nömrəsinə göndərə bilərsiniz. İsrarlı olaraq xahiş edirəm. Çünki çoxlu sayda artıq xanım redaktor bildirir ki, yazırsınız, yazmayın. Ancaq səsli formada göndərin ki, o mesajları, səsli mesajları xanım redaktor canlı efirimizdə bizə ünvanlaya bilsin. Bəli, qoy söz Qur'anın olsun. Heydər Məscidinin ümummilli liderimiz, Heydər Əliyev cənablarının adını daşıyan Heydər Məscidinin imamı, gənc ilahiyyətçi, Qur'an qarisi, ən əsası Qarabağ qazisi, öz gözəl əxlaqı ilə, ərkanı ilə, vətəninə, dövlətinə, bayrağına, xidmət yolunda nümunəvi gənclərimizdən olan Abdullah Umudov. Abdullah, xoş gördük. Çox sağ olun. İnşallah yaxşısın. Çox şükür. Şükür olsun. Elə mövzumuz da şükürdür. Şükür edənlər də nicat tapanlardır inşallah. Yenə də şəhidlərimiz üçün gecənin bıçağında, müqəddəs cümə gecəsində niyyət edəcəksən. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, general şəhidimiz Polat Həşimov, bütün vətən şəhidlərimiz üçün eləcə də Məhərrəm ayındayıq. Kərbəla şəhidləri, İmam Hüseyin başda olmaqla, Uhudun, Bədrin, Xəndəyin, Çanaqqalanın şəhidləri, ayrıca dövlət vətən adına bütün şuurlu həyatını həsr etdilər. Ümummilli liderimiz Heydər Əliyev cənabları başda olmaqla elm, dövlət, mədəniyyət, irfan adamlar olub, səhiyyə sistemində sahəsində çalışıblar, layiqincə bu vətən və dövlət adına mücadilə veriblər, haqq dünyasına qovuşublar, Allah dostları var. Onlar üçün də niyyət edəcəksən, qoy bu canlı efirdə hədiyyəmiz olsun, dualarımız ərşə ucalsın, əşdə Rəbbimiz ol desin. Sözün var mı? Çox sağ olun. أعوذ بالله من الشيطان الرجيم
Bismillahirrahmanirrahim. Vallahu allazi la ilahe illa hu alimul gaybi veşşehade Ahırın ve evvelin seyyidi, gönüllerin sultanı,
Her iki dünyanın ustadı, büyüğü, her iki cihanın ağası Muhammed-i Mustafa'ya, onun mübarek ev halkına, ehli beytine, siddiklere, sadiklere, müttegilere salam olsun. Uhud'un, Bedrin, Xendeyin, Kərbəlanın, Qarabağın, Çanakkalanın şəhidlərinə salam olsun. Gecənin bıçağında, ekran qarşısında bizə dəyər verərək bizi izləyən, şəhidlərimiz üçün oxunan Qur'an kəlamları üçün amin deyən, Fatihə oxuyan bütün sevgili izləyicilərimizin hər birinə. Allah səsinə, nəfəsinə, elminə, canına qüvvət ehsan etsin. Allah Teala daim bu səsi sağlam canla var etsin. Çünki sən həm Qarabağ qazisisən, həm Quran qarisisən, eləcə də ümumili liderimizin adını daşıyan məsciddə öz nümunəvi davranışlarınla gözəl xidmət göstərirsən. Minnətdaram, inşallah yenidən canlı efirlərimizdə görüşmək duaları ilə yola salıram. Digər əziz və çox hörmət etdiyim ilahiyyatçı alim, Əhməd müəllimi, Əhməd qardaşım, Əhməd Niyazovu dəvət edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdarım. Bəli, əziz və vəfalı namsevərlər, Heydər Məscidinin imamı, gənc ilahiyyatçı, Qarabağ qazisi, Quran qarisi, Abdullah Umudovu yola saldıqdan sonra canlı efirimizdə gecənin bıçağında mübarək ruhların bizləri seyr etdiyi bu məqamda bildiyiniz kimi qonağımız artıq bilirsiniz ki ilahiyyatçı alim Azərbaycan İlahiyyat Ünüstünün kafedrə müdürü Əhməd Niyazovdur. Əhməd müəllimi hüzurunuzda salamlamaqdan qürur duyuram. Hoş gəlmişsiniz, dəyərli Əhməd müəllim. İnşallah yaxşısınız. Hoş gördük, hər vaxtınız xeyir olsun. Şükür Allaha, yaxşılıqdır. Mövzumuz şükürdür. Mövzumuz şükür. Allah şükür edənlərlədir və sonsuz Rəbbimizə bu canlı efirdə şükür edirəm ki, Azərbaycanın dini camiyəsi adına, dini mühiti adına ki, Qarabağın xilaskarı Müzəffər Ali başkomandanımız İlham Əliyev cənabları tərəfindən dini komitənin nəzdində yaradılan, onun sərəncamı ilə yaradılan Azərbaycan İlahiyyət Ünüstünün milli kadrları, Azərbaycan dövlətçiliyinə könül verən, din-dövlət münasibətlərinin möhkəmlənməsi yolunda mücadilənin önündə dayanan sizin kimi aydınlarımız artıq xalqa İslamın doğrularını, İslamın gətirdiyi qaydaları olduğu kimi çatdırırlar. Bu da bir nemətdir. Nemətlərin sahibinə şükür etmək də bir ədəbdir. Məncə bu da bir dua oldu. Əlbəttə. Şükür duyğusu. Nədir şükür duyğusu? Şükür duyğusu nədən ibarətdir? Biz bu mövzu seçimini bərabər xanım redaktorla siz razılaşdınız, dəqiq məlumatım var. Ona görə də bu sualı ilə ilk olaraq belə ünvanlayıram. Şükür duyğusu nədir? Şükür duyğusu nədən ibarətdir? Məncə ən doğru sual bu olar. Bəli. Allaha həmd olsun, Rəsuluna salat və səlam olsun, əshabına, alinə, əzvacına, əhli beytinə salam olsun. Mövzuya bismillah demədən əvvəl mən şükürlə başlamaq istəyirdim. İnamımıza şükür, əcdadımızdan bizə gələn bu nemətə şükür. Yaxşı ki, onlar yaşayıblar, inkişaf etdiriblər, bizə qədər çatdırıblar. Biz ona sahib olmuşuq, bu nemətə şükür. Və eyni zamanda bu neyməti bugün biz əminamanlıq içərisində yaşayırıq. Əminamanlıq içərisində səcdə edirik. Əminamanlıq içərisində ibadət edirik. Bu əminamanlığı əskərlərimizə borçluyuq. Səngərdə keşiyimizi çəkən əskərlərimizi Allah ayıq və sayıq eyləsin. Bu əminamanlığa şükür. Və eyni zamanda bu inamımızı bizə yaşadan dövlətimizin qayğısına şükür. Şükür duyğusu insanda əlbəttə bir düşüncədən ibarətdir. Məlumdur ki, insan duyğularla yaşayır və bu duyğularını
Sonra müeyyen hal, hareket, davranışlarla tezahür ettirir. Şükür duygusu da mes insanın bu düşüncelerinden biridir. İnsanın ahlakını tenzimleyen ünsiyet vasitesidir şükür. İnsan eğer yaxşı duygu sahibi olarsa, çünkü insan meneviyatı ile yaşayır. Menevi duygularıdır insanı yaşadan. İnsanın o düşüncesi, duyguları müsbet yönde olarsa, bunun duyguları sonra değere çevrilir ve o değerlerle insan özünü diğer insanlar arasında tanıttırır ve onun şahsiyeti hemin değerler üzerine inkişaf eder. İnsan dahilen neyi düşünse, hansı duygunun sahibi olarsa, diğer insanlar onu o duygularla tanıyırlar. Hatta ben böyle deyim ki, insanlar hal, hareket, davranışları ile tanınmır, duyguları ile tanınır. Çünkü insan insanı duyguları ile sezir ve tanıyır. Ona göre de dinimiz deyir ki, innemel a'malu bin niyet. Bütün emeller niyete göredir. İnnallâhe la yenzuru ilâ suverikum ve emvâlekum. Allah sizin suretlerinize ve mallarınıza bakmayacak. Velâkin yenzuru ilâ kulûbikum ve a'mâlikum. Allah sizin kalplerinize bakacak. Allah sizin emellerinize bakacak ki o emeller kalplerden inkişaf eder. Ve kalplerden gelen o duygular insanı emellerde tezahür eder ve insanı tanıtır. Şükür duygusu da insanda iki cür tezahür eder ve biz bugün bu iki mana üzerinde dursak daha yaxşı olur. Biri şükür duygusu, bəli, insan ile Allah arasındaki ünsiyete biz şükür duygusu deyirik. Çünkü bu bir növ hem de ibadetleri ile bağlı bir meseledir. İkincisi ise insanın diğer insanlarla olan ünsiyeti teşekkür duygusudur. Biz bugün hem Allah ile aramızdaki ünsiyet vasıtası olan şükürden danışmak, hem de diğer insanlarla arasında olan teşekkür duygusundan danışmak isteyerek. Ve bu şükür duygusu aslında insanın sahip olduğu nimet mukabilinde o nimetlere karşı razılık bildirmesidir. Ve buna hatta irfan ehli deyir ki, şükür duygusunda olmak insanın rıza megamından çıkışıdır. Ona göre de eğer insanda bu şükür duygusu varsa, ki büyük bir nimettir, İnsan için büyük bir edeptir bu. Büyük bir edep, ahlak numunesidir. Her hansı bir yaxşılık karşısında, her hansı bir nimet karşısında ona şükredebilmek ele büyük edeptir ki, Sa'di Şirazi deyir ki, dil şükredebilirse çok şükür. Mükemmeldir. Çok özür istedim. Nimetlerin sahibini de tanımadan şükür edebiyle meneven silahlanmak da mümkünsüzdür. Çünkü nimetlerin sahibini tanımırsansa, o dediğiniz o menevi değerlere sahip değilsense, demek ki ilahi itikatta Allah'a itaat ve ibadet söylediniz, o sen şuurunda ve düşüncende yoksa, hiç insan olarak da karşı tarafa bir yaxşılığın karşılığında sen teşekkür edebilmeyeceksin. Çünkü teşekkür edecek. Çünkü nimetlerin sahibini tanımadan bu mümkünsüzdür. Uca Rabbimiz Kur'an-ı Kerim'de buyurur ki: "Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve in ta'uddu ni'metallahi la tuhsuha." Eğer Allah'ın nimetlerini sayacak olsanız sayıp bitirebilmezsiniz. Eleyse bu nimetleri düşündüğümüz zaman biz ne kadar şükredersek azdır düşüncesinde oluruk. Ve bu şükretme duygusunda ne kadar biz şükretmemiz lazımdır, bunu başa düşürük. Ki Allah'ın nimetleri deyirik. Çünkü var olan her şey zaten bize Allah'ın nimetidir. Tesadüfe tesadüf etmek mümkünsüzdür. Evet.
Aldığımız nefes belə onun nimətidir. Hər şey onun nimətidir. Əcdadımız da həyat düşüncəsində o belə deyirik, əşya haqqındakı biliklərə biz elm deyirik. Ancaq əşyanın hikməti haqqındakı biliklərə biz irfan deyirik. Əcdadımız bu elmlə hikmətin yoğrulmasını bir irfan həyatı ilə yaşamışdırlar. Ona görə əcdadımızın həyat düşüncəsində ənənəmizdə baxın, ənənəmizdə yediyi yemək sonrası şükür verənə deyir. Necə ki Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, insan doyduktan sonra şükür dediği zaman, aclıktan sonra iftar etmiş kimi sevap alar. Hem de bu da bir edeptir. Bu da bir edeptir. Çok özür istedim, döne döne. Öyle güzel danışırsınız ki, sizin sözünüzü kesmeyi belə edepsizlik kimi kıymetlendiririm. Şəxsim üçün söyləyirəm, ancaq televiziyanın öz qaydaları var. Verilişimizin dəyişməz tək bir sponsoru var. Halallığına inandığım, etibar etdiyim cənnət ət məhsulları. Onlar da şükür ədəbi ilə mənəvən silahlanmış bir komandadırlar. Xüsus olaraq Məhrəm ayı başladığı gündən gündəlik xeyri aksiyalarımızı, şəhid və qazi ailələrini ziyarət edərkən onlar demək olar ki, durmadan bizə dəstək göstərirlər. Komandozlarımız onları təqdim etsinlər. Sonra davam etdirərik inşallah. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Xanım redaktor, mən də sizə təşəkkür edirəm. Ayrıca gecənin bıçağında böyük fədakarlıq göstərən kameraqa arxasında səs rejissorumuzdan tutmuş rejissorumuza qədər şükür edən bütün komandamıza, xanım redaktora hər birinə təşəkkür edirəm. Allah Teala Space Televiziyasını, Azərbaycan dövlətini, Azərbaycan xalqını, Azərbaycan ordusunu qorusun. Halallığına inandığım, etibar etdiyim cənnət ət məhsullarının inaslı, imana sarılmış komandasını qorusun. Allah halal ruzilərini xeyrisi ilə çoxaltsın. Rəbbim bütün xalqımızın sağlam canla ruzisini bol qərar versin. Çox dəyərli əziz qardaşım, Əhməd müəllim, çoxlu suallar var. Xanım redaktor deyir, ancaq birini qəbul edək. Yenidən. Buyurun. Axşamınız xeyir, əziz, hörmətli seyidim. Mən sizi hər cümə dinləyirəm. Sadəcə olaraq bir məsələyə aydınlıq gətirmək istəyirəm. Qısaca olaraq, şükrün fəzilətindən istəyirəm məlumat alın. Çox sağ olun. Təşəkkür edirəm. Allah bizə dəyər verən bütün dəyərli izləyicilərimizi qorusun. Allah sizləri var etsin. Mükəmməl sualdır. Xanım redaktoru minnətdaram. Buyurun. Bu suala birbaşa ayə ilə cavab verək. Qur'an-ı Kerimdə Uca Allah buyurur. Əudu billahi minə şeytanir racim. Bismillahirrahmanirrahim. Lə'in şəkərtum lə'əzidənnəkum. Əgər şükür edərsəniz artıraram deyir Uca Allah. Mömin sahib olduğu nemətlər qarşısında Allahdan əgər razılıq diləyir və o nemətlərə qarşı şükür edirsə, eyni zamanda naşükürlük etmirsə, şükür edib naşükürlükdən də uzaq durarsa, Allah bu nimətləri artıraram deyir. Ona görə də şükür etmək həm Allahın rizası kimi bir fəzilət qazandırır insanlara, həm də Allah bunun müqabilində nimətləri artırır. Mükəmməl bir cavabdır. Şükür etməyin xüsusi bir qaydaları var mı? Təbii ki, dinin gətirdiyi qaydalar içərisində. Şükür etmənin qaydaları bir, dil ilə, iki, bədən ilə, üç, əzalarla, bəli, üç, mal ilə yerinə yetirilən şükür və dört, 10-cu əsr alimlərindən Orta Asiya alimidir, İmam Maturidi, böyük alimdir. O da deyir ki,
Beşincisi ise kalp ile şükredebilmek. Dil ile şükredebilmek. Mesela Resulullah sallallahu aleyhi ve sellem buyurur hadisinde ki bir insan Allah'a hamdolsun deyirse elhamdülillah demesi şükürdür ve ibadettir. Dil ile o şükrü yerine getirmek, o rıza Allah'tan olan razılığını bildirmek. İkincisi beden ve ezalarla, mesela bizim şükür namazı kılmağımız kimi ibadetler beden ve ezalarla. Peygamber sallallahu aleyhi ve sellem gece ayakları şişene kadar ibadet ederdi. Elbette bu nafile, müstehep ibadettir. Hanımı deyir ki, ey Allah'ın Resulü, Allah senin geçmiş ve gelecek günahlarını bağışladığı halde bu kadar ibadetle özünü yorursan, o da deyir ki, şükreden bende olmayayım mı? Deyir. İbadetlerle de beden ezaları ile yerine getirir şükür. Aynı zamanda şükür kurbanı var. Veyahut şükür sedegesi var. Veyahut da ki ümmiyette mal ile yerine getirilen diğer ibadetler, malın zekatı aynı zamanda bu bir şükürdür. Doğrudur. Hıms verilmesi bu bir şükürdür. Şükür. Veren Allah'a şükür olarak onun hımsını, zekatını çıkarmak bir şükürdür Allah'a. Ve aynı zamanda kalp ile İmam Maturidi'ni de burada anmış olarak, çünkü hakikaten Allah der ki sadiklerle beraber olun. Ve kunu me'as sadikin, sadiklerden olmaya çalışın demir Allah. Olun diyor. Bu sadiklerde, yani ecdatta, bu imamlarda, büyüklerde, onlarda hansı bereket var ki o bereketle birlikte olun deyir Allah. Bugün onların adlarını burada çekmekle selam aslında biz de hamısına Allah'ın selamı olsun. Biz de bereketlenirik aslında. O da deyir ki şükrün bir mahiyeti de kalp ile şükretmektir. Kalben Allah'tan razı olmaktır ki mesela bizim tarihimizde enenevi İslam'ımızda dervişlerin şükürüdür bu. Öyledir. Var olana şükretmek, olmayanda ise sabretmek. Mükemmel mesajdır. Ve bu da ele mükemmel yaratılmışlar içerisinde yaradana itaat ve ibadet eden, gösteren bendenin kulluk edebidir. Bəli. Əxlaqdır. Bu da əxlaqa dayanır. Ancaq xanım redaktor mənə söyləyir ki, artıq onlarla sual var. Onların çoxunu çalışır, ümumiləşdirərək canlı efirimizə daşıyır. Birini qəbul edək. Buyurun. Salam. Axşamınız xeyir olsun. Mən sizin verilişin daimi izləyicisiyəm. Baxıram, çox gözəl veriliş gedir. Burada şükür olsun deyə sual verildi. Hər zaman biz hər vaxtı otursaq, dursaq, hər bir riziyə şükür edirik. Yəni bu şükürün mənasını biz bilmək istəyərdik ki, nədir? Şükür edirik. Amma inanırıq ki, Allaha şükür edirik. Amma bunun dərin bir yəni ki, sorğusu var. Onu bir dənə həzi üçün sual veririk. Biz heç vaxt naşükür olmamışıq, həmişə şükür olduğumuz üçün deyirik, ilahi şükür sənə. Yəni bunu dərindən öyrənmək istəyirdik ki, mənası nədir? Təşəkkür edirəm bizə dəyər verdiyinə görə izləyicimizə. Mən belə anladım ki, izləyicimiz səbəb nə olur olsun, naşükürlük etmədən şükürdə israr edir. Bəli. Elə isə biz 10-cu əsr alimlərindən 10-cu əsr alimlərindən İmam Kuşeyri'nin şükür haqqındakı yorumu ilə mən cavab vermək istəyərdim. O böyük alim deyir ki, şükür etmək əslində neyməti görmək yox, neyməti verəni görməkdir. Gözəldir. Neymətə yox, neyməti verənə razılıq gətirməkdir. Sahib olduğun bir neymətin qədrini bilməkdir.
elde edilen bir nimetin kimden geldiğini bilmektir. Bunu bana Allah verdi. Bunu bana Rabbim verdi. Benim varlığımı Rabbim verdi. Bu sıhhatimi, sağlamlığımı, sahip olduğum evlatları, əqiq qurbanı kəsirik. Niyə kəsirik? Ey Allah'ım, sen bize sağ salamat bir uşaq nəsib etdin. Bir evlat dünyaya geldi. Ve elimizde elə insanlar var ki, onun elinde bu evlat yoxdur. Ancak sen bunu bize qıydın. Əqiq qurbanı kəsirik. Ta həddi buluq yaşına kadar bu müstəhəbdir kəsilməsi. İstər kız olsun, istər oğlan olsun. Bu nədir? Bəyəniləndir, bəli. Allah'ın verdiği müqabilində Allah'a bir təşəkkürdür bu. Ona göre de verileni yok, vereni görmektir şükür. O necə bütün yaradılmışları yaradan için sevəcəyi çağırırıq. Çox üzr istəyirəm, bu 44 günlük müharibədə tarixi zəfərimizdən sonra Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Rəbbim Müzəffər Ali Başkomandanımızı, Qarabağın xilaskarı İlham Əliyev cənablarını qorusun. Bu da bir nimətdir. Və bu nimətlərin sahibinə şükür üçün yüzlərlə insanlarımız qurbanlar kəsdilər. Mən yüzlərlə deyirəm, günaha girirəm, millərlə, on millərlə insanlarımız qurban kəsdilər. Mənim tanıdığım yüzlərlə insanlar var ki, Qarabağsızlığa dözmürdülər. Onlar qurbanlar kəsdilər, paylaşdılar. Və bu artıq vətəninə, dövlətinə, dininə bağlı olan insanların Allaha bir təşəkkür münasibəti idi. Bəli. Bu da Azərbaycan xalqının o dəyərlərə bağlılığının bir göstəricisi idi. Bu sualı yadınızda saxlayın, elə bu sual kim bunu ünvanlayıram sizə. İndi xanım redaktor deyir, sponsor vaxtında təqdim etsinlər, yenidən davam etdirək. Çox özür istəyirəm. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. Böyük fədakarlıq göstərən İlham komandamız var olsun. Allah xalqımızı, dövlətimizi, ordumuzu, Müzəffər Ali Başkomandanımızı qorusun. Allah bizə illərdir ki, sponsorluq edən cənnət əti məhsullarının dəyərli rəhbərliyini, dövlətinə, vətəninə sevdalı olan inanslı komandasını qorusun. Onsuz da biz cənnətin bütün məhsullarının halallığına inanırıq və etibar edirik. Hər bir kəsə də cənnətin bütün məhsullarından rahat bir şəkildə istifadə etməyə dəvət edirik. Sual yadınızda da 44 günlük müharibədən dərhal sonra insanlarımız imana silah kimi sarılan Azərbaycan Respublikasının vətəndaşları qurbanları kəsməyə başladılar, şükür namazları qılmağa başladılar. Məscidlərimizdə, xütbələrdə şükür namazlarından sonra dualar oxundu, zikr edildi. Bax, məncə bu da bir nimətdir. Əlbəttə. Xüsusilə də 44 günlük müharibə ilə əldə edilən vətən torpaqlarının, düşmənin tapdağı altından xilas edilən torpaqların yenə əsil varislərinə qalması və əsil varislərinin əlinə təkrar keçməsi Allahdan böyük bir nemət oldu. İnsanın yurdudur. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, məkanı uğrunda canından keçənlər şəhiddir. Ona görə o müharibədə şəhid olanları biz Uca Allahın rəhməti ilə yenə burada anırıq və biz ona şükür edirik ki, vətən torpağı uğrunda canını ortaya qoyan, varlığını fəda etmək istəyən imanımız var, o inancımız var.
Buna çok şükür. Ve bu nimete kavuştuktan sonra gözü yaşlı anaların, dili duada olan büyüklerimizin ve hakikaten de elbette ki devletsiz olmaz. Elbette ki büyük kaygı ile devletimizin biz varlığını hissettik. Bunu Allah'tan gelen bir güç, o nüsret deyir ki, yardım kimi halkımız hissetti, ona şükür etti aslında. Ve çok özür istedim, bunu da söylemesem kıyamete kadar oturup yanarım. Ben ailece ziyaret ettiğim zefer tarihimizden tek soranı derim, bundan öncekileri yok. 44 günlük muharebeden sonra ziyaret ettiğimiz yüzlerle şehit doğmalarının o yaraları, onların yaraları kanayan yaradır. Bala baldan şirindir. Ancak onların dillerinden ben ne iş edirəm? Allah'a sonsuz seyidim. Şükürler olsun ki, evladımın kısası, şehitlerin kısası deyir. Deyirlər ki, mütləq əksəriyyəti deyir ki, qiyamətə qalmadı. Bəli. Bu da Azərbaycan xalqının, bax, qəhrəman, o şəhidlərin doğmaları olan atalarının, analarının, xanımlarının, övladlarının bu cür söyləməsi məncə elə ilahi tərəfindən bu xalqa, bu dövlətə ən böyük nimətdir. Çünki nimətlərin sahibini tanıyan xalqın fərdləri belə olur. Bax, bu da var. Bu mövzunun şükür duyğusu ilə bağlı bayaq söyləyik. Bu mövzunun sonu ilə bağlı deyim mən bunu. Xalqın həqiqətən Allah'a bu qədər şükür etməsi ilə əminəm ki, Allah bu dövləti daha güclü edəcəkdir. Çünki Allahın nəzəri daha çox olacaq bu dövlətin üzərində. Çünki Quran ayəsidir, şükür etsəniz artıraram deyir. Allah bu gücü, vədi var Allah'ın. Bəli, bu gücü, bu dövləti, bu varlığı, bu qayğını daha da artıracağına əminim. İnşallah mən buna əminəm. İnşallah. Mən ona da əminəm ki, Allahın sayəsində Xanın kəndində, Doğma Xan kəndimizdə Azərbaycan bayrağı dalğalanacaq və bayram günündə mən söyləmişdim Müzəffər Alıbaş komandanımızın, Qarabağın Fatihi, İlham Əliyev cənablarının iradəsi ilə inşallah niyyət etmişdim Şuşada Gövhər Ağa məscidində şükür namazı qılacaq. Mən əminəm ki, Qarabağın Fatih İlham Əliyev cənablarının özünün təşəbbüsü ilə Xanın kəndində Xocalı şəhidləri adına bir məscid də inşa olunacaq. Orada şükür namazı qılacaq. İnşallah. Boşuna söyləmədim. Rəbbim ol desə olur inşallah. İnşallah. Və Allahın nəzəri artıq Azərbaycan xalqının üzərindədir. Biz bunu 44 günlük tarixi zəfərdə gördük. Çoxlu suallar var. Arzul qəbul edək. Buyurun. Axşamınız xeyir, əziz seyidim. Qonağınızı salamlayıram. Sizin narahat edin, Tovuz rayonunu narahat edirəm. Biz ailə əsasını verir üçün preskörlüyük. Hal-hazırda ailə əsasını verirsə baxırıq. Çox gözəl bir mövzə toxunmuşsunuz. Ona görə sizə dərin təşəkkürümü bildirirəm. Şükür etmə, belə bir sual vermək istəyərdim. Şükür etməyin ədəbi varmı və bu nədən ibarətdir? Çox xahiş edirəm, sualı səsləndirəsiniz. Bizə çox xoş olardım. Təşəkkür edirəm, Tovuz söylədi. Buradan qədim Tovuzumuza, bizi izləyən bütün, bilirəm, ölkəmizin hüdudlarından kənarda bizi izləyən 10 millərlə vətənsevərlərimiz var. Dövlətinə, bayrağına sevdalı olan aşıqlarımız var. Onların hər birinə salam və dualarımı göndərirəm. Gözəl bir sualdır, şükürün ədəbi ilə bağlı. Şükürün ədəbi, əlbəttə şükür etmək həm də bir ibadətdir. Möminin şükür etməsi, biraz əvvəl dedik ki, qəlb ilə olur, qəlbən Allahdan razı qalmaq, sahib olduğu neymətlərin Allahdan olduğunu bilərək ona şükür duyğusu ilə Allaha yaxınlıq etmək, qəlbən bunu düşünmək. İki, bədən üzvləri ilə, məsələn, bir neymətə qovuşduğu zaman iki rükət namaz qılmaq, bu ilə bir şükür ədəbidir bu. Məsələn, biz qurban kəsirik. Qurban kəsdiyimiz zaman, qurban kəsildikdən sonra bir dəstəmazlı olduğumuz halda Allaha
o kurbanı kesmek için verdiği imkana göre ve bu imkan neticesinde kurban kesme nimetine göre iki rükat namaz kılarak. O da bir şükür edebidir Allah'a. Üçüncüsü ise dilde şükür eden olmak. Hemşe dilde Allah'tan razılık getirmek veya hutta ki her hansı bir nimete kavuştuğu zaman, bir hoş ehval ruhiyede olduğu zaman, kazalardan belalardan korunduğu zaman, kaza bela olmadığı zaman, hemşe dil ile de şükürde olmak, ele özü bunlar edebin numuneleridir. Müslümanın edebi şükreden olmak, naşükürlükten uzak kalmak. Bu edebin bir de ikinci tarafı var ki, naşükürlük etmemek. Bu da şükür edebidir. Ve nimetleri israf etmemek. Allah'ın verdiği nimetleri haram yolda istifade ederse eğer, harama vererse, haram yolda harcayarsa, bu naşükürlüktür, şükür edebine ziddir bu. Bunlara da mümin riayet etmesi lazımdır ki şükrün edebi hem şükretmekle meydana gelir, dil ile, kalp ile ve ezalarla, aynı zamanda haramdan uzak kalmak, israftan kaçmak, kimi naşükürlük etmemek de şükür edebidir. Onda günahlardan uzak duracak. Mən bir de çok güzel, mükemmel danışırsınız. Allah sizden razı olsun. Azərbaycan İlahiyyat Üniversitesi'nin kafedra müdürü, ilahiyyatçı alim de belə danışar. Siz günümüzde görürsünüz mü sevgili vətənimizde bir grup insanlar var ki, mal mülk sahipleridir. Allah halal ruzilerine daha da bol etsin. Halal ruzilerine daha da bol etsin. Lovğalıq, mənəmlik. Ama insanın bütünlüklə canına, qanına, ruhuna hopuf, məni tərk edə bilməyib. Allah Mövlaniyə rəhmət etsin, ruhuna salam olsun. Məni tərk etmədən, əlbəttə ki, bir grup insanlar var ki, onlar şükür edə bilməyəcəklər. Onlar naşikirliyin girovluğunda əsir qalacaqlar. Çünki belələri də ahirətə inam gətirə bilməzlər. Ahirətə inam gətirməyə nə vətənini, nə dövlətini, nə bayrağını sevəcək, nə də ki, o İslamı dəyərlərə bağlı olacaq. Belələri zahirdə göstərə bilər özünü. Mən dövlətə bağlıyam, bayrağa bağlıyam, mən vətənə bağlıyam. Amma lovğadırsa, təkəbbürlüdürsə, yalan danışırsa, riyakarlıq edirsə, qul haqqına girirsə, onsuz da günah içərisindədir. O necə şükür edəcək? O nə üçün? O halına mı şükür edəcək? Bax, bu da var. Qısa bir cavab istəyirəm. Bu baxımdan sağlamlığın şükrü ibadətdə olmaqdır. Yaxud da ki, bədəni xeyrə istifadə etməkdir. Malın şükrü, o malı xeyir işlərə sərf etməkdir. Ehtiyacı olanla paylaşa bilməkdir. Ailə üzvləri ilə paylaşa bilməkdir. Malın şükrüdür bu. Elmin şükrü, insanın sahib olduğu elmini insanlarla paylaşa bilməkdir. Bunların her biri de bir şükür edebidir ki, sağlam olduğu halda, eğer bu sağlamlığın bir, qədrini bilmirse, iki, o sağlamlığını onu verene hediye edebilmirse, 24 saatten bir saatini eğer Allah'a ayırabilmirse, aynı zamanda mal sahibidir. Elbette Allah insanları kabiliyetlerine göre yaratmıştır. Her insanın özüne göre bir kabiliyeti var. Ve elimizdeki mal bizim dünyadaki imtihanımızdır. Benim o malı kazanma kabiliyetim hiç de başkalarıyla aynı değil. Diğerleri özlerinin elindeki peşesine göre veyahut da ki öz kabiliyetine göre onlar senin kimi mal kazanabilmez. Elə isə eldeki o çox malın ehtiyacdan artığının paylaşması da Allah'ın istediği bir imtihan vəsiləsidir. Həm də imana bağlıdır. Çox az bir dəqiqələrimiz qalıb, bir sual da qəbul edəcək. Ancaq bunu söyləməliyəm ki, 44 günlük tarixi zəfərimizdə 30 illik töhmətin
Allah'ın izniyle, Rəbbin ərşdə ol deməsiyle, necə hər canlı nefirdə deyirəm, Rəbbimin diktəsiyle deyirəm, Allah'ın özünün seçdiyi Qarabağın Fatihi, İlham Əliyev cənablarının iradəsiyle, mətinliyiyle, bütün dünya gücləri qarşısında dimdik tək dayanaraq, xalqdan aldığı o güclə döyüşərək və Ali Başkomandana xalqın inamı, o dəmir yumruğu, o birlik, o bərabərlik, o vəhdət, şəhidlərin qanı, qazilərin canı ilə bu zəfərə şükür etməyən biriləri varsa, məncə artıq əxlaqdan almadıqları dərsin göstəricisidir. Mən bunu da bugün burada söyləməyi özümə borçlu sayıram. Birini də qəbul edək suallardan. Xanım redaktor. Salam, axşamınız xeyir. Salamlayıram sizi, Seydim. Qonağınızı da salamlayıram. Belə bir sual var. İstəyərdim bunu cavablandırız. Zəhmət olmasa. Naşükür olanların ahirətdə cəzası. Zəhmət olmasa bunu cavablandırarsınız. Öncədən təşəkkürümü bildirirəm sizə. Mükəmməl bir sualdır. Xanım redaktora da, izləyicimizə də təşəkkür edirəm. Çox mükəmməl bir sualdır. Ekran başında bizi izleyen yüz milləri düşündürən bir sualdır. Çünkü xanım redaktor deyir buna bənzər onlarla sual var. Buyurun, 4 dəqiqəmiz var. Kısa bir sual. Naşükürlük etməyin ahirətdəki cəzasını bir hədisi... Mükəmməl bir sualdır. Bəli, mükəmməl sualdır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ahirətdə 3 şey vardır ki, mümin bunların hesabını verməzsə yerindən bir addım da uzaqlaşa bilməz. Bunlardan biri de harada kazanıp elde ettiği nimetleri haraya harcladığını bilmeyenin mahşer yerinden bir adım da kenara uzaklaşabilmez. Yani elde ettiği nimetlerin şükrünü etmeyen ve onu naşükürcesine israf eden, harama sərf eden ahirette bu naşükürlüğün cezası bir adım da kenara terpene bilmez. Yani onun cennete gitmesine icaze verilmez. Demek ki şiddetli azap da var. Şiddetli azap var. Emez miyim? Allah sizden razı olsun. Ben çok teşekkür ederim. Ve Rabbimize el açarak canlı nefirimizde sonsuz şükürler olsun deyirəm ki, Qalib Sərkərdəmiz, Müzəffər Ali Başkomandanımız İlham Əliyev cənabların sərəncamıyla dini qurumuş isə Dövlət Komitəsinin nəzdində tabiliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət Üniversitesinin sizin kimi milli aydınları var. Din-dövlət münasibətlərinin möhkəmlənməsi yolunda layiqincə mücadilənin önündə duran xurafatı, cəhaləti deyil, İslamın doğrularını, İslamın təməl prinsiplərini, Quranın hökümlərini, hədislərin ışığında Qurana dayanan o gerçəklikləri cəmiyyətə, topluma, Azərbaycan gəncliyinə çatdıran sizlər varsınız. Və artıq milli kadrlarımız yetişir. Artıq imamlar var. O təyin olmuş imamlar içərisində sizin kadrlarınız var. Allah uğurlarınızı bol etsin. Mən sizə təşəkkür edirəm. Biz təşəkkür edirik. Allah şükrümüzü bol etsin. İmanımız güclü olsun. Kamil olsun inşallah. Kamil olsun. İndi isə duanıdır. Böyle. Qurban olum Allah'ım. Sonsuz mərhəmətinə, rəhmətinə, şəfqətinə alqış. Allah'ım şükür və dualarımızı, zikirlərimizi qəbul eylə. Ya Rəbbim, sonsuz mərhəmətinə şükür edərək, gecənin bıçağında, mübarək ayda, müqəddəs gecədə səndən diləyirəm. Xalqımızı şükür edənlərdən, nicat tapanlardan qərar verginə. Ya Rəbbim, xalqımızın birlik və bərabərliyini, əmin-amanlığını, vəhdətini, qardaşlığını əbədi qərar verginə. Birlik və bərabərliyimizi, əmin-amanlığımızı pozmaq istəyənlərə, dövlətimizin və xalqımızın daxildə və xaricdə olan düşmənlərini sən hamıdan yaxşı tanıyırsan. Onlara bir an olsa belə fürsət vermə, ya Rəbbim. Ordumuzu necə müzəffər qərar verdin, ya Rəbbim, indi həmşəkindən daha çox ordumuzu, müzəffər Ali Başkomandanımızı, Qarabağın Fatihi İlham Əliyev cənabları başda olmaqla silahlı güclərimizi daha da gücləndir
və qüvvətləndir. Əziz və vəfalı inamsevərlər, hər birinizi Allaha əmanət edərək sizlərdən ayrılıram. Allahın izni Azərbaycan dövlətinin himayəsi ilə qismətimizsə növbəti cümə eyni vaxtda, eyni saatda yenilənən Space televiziyasında inananların verilişində inamda görüşmək duaları ilə hər birinizə var olun deyirəm. İnşallah növbəti cümə görüşmək duaları ilə ayrılıram. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.